Sabahınız xeyir, əziz tamaşaçılarımız. ATV səhər ikinci saati ilə davam edir. Studiyamızın qonağı var. Dövlət İmtihan Mərkəzinin mətbuat katibi Xanlar Xanlarzadə qonağımızdır. Xoş gəlmisiniz Xanlar bəy, necəsiniz? Xoş gəlmisiniz, salam edirik sizi. Çox sağ olun. Əhvalınız necədir? Yaxşıdır, səhər-səhərdə yaxşı. Xanlar bəy, ötən ilin sonlarında Nazirlər Kabineti tələbə qəbulu üzrə qaydaları təsdiqlədi. Bu qaydalar haqqında bir qədər istəyirdik geniş məlumat verəsiniz. Əsas dəyişikliklər, əsas müddəalar nədir? Doğru qeyd edirsiniz. Dekabr ayının 19-u idi. Nazirlər Kabineti tərəfindən 9-cu sinifdən, 11-ci sinifdən kollejlərə qəbul qaydaları, eyni zamanda ali təhsil məsələlərinə qəbul qaydalarında nəzərdə tutulmuş dəyişikliklər orada təsdiqləndi. Ümumilikdə qəbul qaydaları deyil, müəyyən dəyişikliklər etdilər həmin o qaydalara və bu dəyişikliklərin anonsunu biz hardasa bir il bundan öncədən vermişdik. Yəni, artıq şagirdlər, abituriyentlər bilirdilər ki, onları hansı dəyişikliklər gözləyir, hansı modeldə onların imtihanları həyata keçiriləcəkdir. Sadəcə olaraq bu bir il ərzində ictimai müzakirələr keçirildi. Bizim elmi metodiki seminarlarımızda bax, bu yeni qaydalar bir daha diqqətə alındı, bir daha onlar müzakirə olundu, təhlil olundu, ekspertlər öz fikirlərini bildirdilər və bunların sonunda nəticədə həmin o qaydalar artıq Nazirlər Kabineti tərəfindən rəsmi olaraq təsdiq olundu və ictimaiyyətə biz bunu bir daha təqdim etdik. Burada nə nəzərdə tutulmuşdu? 9-cu sinifdən buraxılış imtihanları, bilirsiniz ki, artıq iki mərhələdə keçirilirdi. Ana dili və riyaziyyat fənlərindən biz əvvəlcədən elan eləmişdik ki, xarici dil fənni də əlavə olunacaqdır buraxılış imtihanları fənləri sırasına və elə də oldu. Artıq ana dili riyaziyyat və xarici dildən iki mərhələdə 9-cu sinifin buraxılış imtihanları keçirilir. Bunun nəticəsində onların həm attestasiyası aparılır, eyni zamanda kollejlərə qəbul olurlar. 11-ci sinifdən də buraxılış imtihanları bir mərhələdə keçirilməsi nəzərdə tutulmuşdur. Bu, belə-belə də oldu. Ana dili riyaziyyat və xarici dil fənləri üzrə onların bilikləri yoxlanılır və ən əsas mühüm dəyişiklik burada ali təhsil məsələlərinə qəbul qaydalarında olmuşdur ki, artıq buraxılış imtihanının nəticəsi də ali təhsil məsələlərinə qəbul olmaq üçün nəzərə alınır. Artıq müsabiqənin bir komponentidir. Buraxılış imtihanını verir ana dili riyaziyyat xarici dil fənlərindən. Orada ana dili dedikdə tədris hansı dildəsə məktəbdə tutaq ki, Azərbaycan dili və yaxud rus dilində həmin o fənlərdən imtihan verir. Buradan toplayır 300 bal, maksimal olaraq 300 bal toplaya bilər. Daha sonra isə o gedir qəbul imtihanında iştirak edir. Qəbul imtihanında da fənlərin sayı əvvəlki illərə nisbətən bilisi əvvəl 5 fəndən imtihan verirdilər. Amma indi bunların yükü bir qədər azaldılıbdır. Onlar 3 fən üzrə imtihan verirlər. Buradan isə toplaya bilərlər maksimal olaraq 400 bal. Ümumilikdə o 700 ballıq şkala qorunub saxlanır. Yəni 300 bal buraxılışdan, 400 bal qəbuldan. Xanlar müəllim, bizim sizə hələ suallarımız olacaq çoxdur. Amma bu məqamda bizim ənənəvi olaraq biz bağlantımız var radiomuzla 106.3 FM-də. Görək, bugün bizim populyar aparıcılarımız, bizim sevdiyimiz aparıcılarımız və Raqif, Aytən bugün dinləyicilərə və bizə nə təqdim edirlər? Sabahınız xeyir olsun. Sabahınız xeyir dostlar. Salam Şahin, əlayıq. Şahin, Raqif, Aytən, elə deyirsən ki, elə bir 3-4 hələ digər aparıcılar da gələcək, həmişə intizarda belə olur. Dedi, Raqif, Aytən və populyar aparıcılar gələcəklər. Necəsiz, nə var, nə yox? Çox yaxşıyıq. Bəs siz? Biz də yaxşıyıq, əlayıq. Əslində, indi bax, sizi görəndən sonra daha yaxşı olduq biz. Maşallah, qonaqlarınız da, belə deyək də, hamısı aktual qonaqlar olur həqiqətən də. Salamlayırıq Dövlət İmtihan Mərkəzindən. Salam, sabahınız xeyir olsun. Bugün gəliblər. Sağ olun, çox sağ olun, minnətdarım. Bax, mənə bir sual vermək istəmişəm mən, açın, bir sizdə mən bəzən suallar verirəm, bəzilər deyək, ya, belə suallar, amma bu sual belədir. Bax, ildən elə bizdə abituriyentlərin keçid balları daha da aşağı düşür də, düzdə onların bilik səviyyəsini nəzər alaraq və s. Olmaz ki, ümumiyyətlə o balları artırmaq və kim o bala gəlib çatmırsa, daxil olmasın ali məktəblərə. Çünki sonra cəmiyyətə onlar gəlirlər, o bilik səviyyəsini və s. və laxıb, biz siz bu nəsə bir şey eləmək olarmı? Aydındır. Yəni, bunu eləmək çox asandır. Biz adətən müəyyən eləyirik, mən indi təcrübəni deyirəm ki, 200 bal keçid balını müəyyən, daha doğrusu müsabiqə şərtini müəyyən eləyirik ki, 200 bal və daha artıq toplayanlar müsabiqədə iştirak eləsinlər. Ancaq bir məsələ də var ki, ali təhsil məsələlərində müəyyən bir plan yerləri var. O plan yerləri illərə biz baxsaq daim artırılır. Biz
əgər o minimal müsabiqə şərtini biraz daha yuxarı qoysaq, onda ali təhsil müəssisələrində biz görürük ki, tələbələrin sayı az olacaq. Amma ümumi bizim istiqamətimiz tendensiya belədir ki, biz ali təhsilli insanların sayını daha da çoxaltmalıyıq. Bax, ona görə də bax, belə bir problemlər ortaya çıxır. Yoxsa hər hansı bir... Keyfiyyət və kəmiyyət məsələsi var da. Əlbəttə, yəni indi bunu orta məktəblərdə, sonra ali təhsil ocaqlarında bu məsələlərə xüsusi diqqət yetirilməlidir ki, belə bir problemlər üzə çıxmasın. Tutaq ki, onların o emalı, deyək ki, 200... Biz hələ bu barədə danışacaq, xanımlar mənim. Bizim sizə sualımız olacaq. Aytən xanımdan da xərç edək, bizim suallarımızı verməsin. Bəli. Və siz bugün nədən danışacaqsınız? Bəli, amma əslində bu mən yox, ümumiyyətlə, bir çox insan düşünür, amma bizim bilmədiyimiz proseslər var, hansın ki, indi izah elədi mütəxəssis. Bax, sadəcə sən demə bununla bağlıymış. Bəli, biz danışacaq, baxın, çox maraqlı yenə də mövzularımız və əlbəttə ki, rubrikalarımız var. Məsələn, Qusarın Həzrə kəndi var və həmin kənddə Şah İsmail Xətainin babası Şeyx Cüneyd dəfn olunub. Bir çox azərbaycanlı hətta xəbərsizdir bundan deyərdim. Niyə görə məhz orada dəfn olunub, bu necə olub? Bax, bu barədə biz indi əlbəttə ki, əvvəl Asalamda danışacaq. Daha sonra intervyu bizim bugün virtual qonağımız, deməli, bu İranın sonuncu uşağının xanımı Fərəh Pəhləvidir. O suallara cavab verib və Aytən həmin sualları cavablandıracaq. Mən də belə deyək də, sualı səsləndirəcəm dinləyicilər üçün. Və Bakının sirləri, Aytən, bu günlərdən bəhs edirsən. Bəli, Bakı ilk avtomobil gətirən ümumiyyətlə şəxs kim olub və bundan başqa ilk sürücü qadın kim olub? Məşhur bir xanımdır. Azərbaycanın tarixində özünə məxsus yer tutan bir xanımdır. Mən böyük məmnuniyyətlə az sonra bu haqda əlbəttə ki, məlumat verəcəm. Biz də tamaşaçılarımıza deyirik ki, həm bizə izləyin, həm də sizi dinləsinlər. Əslində, bu ikisini bir arada görmək üçün elə ATV səhərə baxmaq kifayət edir. Çünki biz hər gün bu gözəl bağlantını yaradırıq və sizin simanızı görürük. Təşəkkür edirik, dostlar. Və sizlə görmək çox xoşdur. Qonaqlar da bir dəqiqə edilir, aktualdır və doğrudan da imtihan mərkəzi bir il bitməmiş, artıq o biri ilə çox gərgin hazırlıqlar görür. Doğrudan da hər şey, bütün nəticələr də göz qabağındadır, müsbət nəticələr, doğrudan da peşəkarlardır. Ümidvarıq, bir çox məsələlərə aydınlıq gətiriləcəkdir. Təşəkkürlər, sağ olun. Biz də davam edirik və elə Aytənin sözünə qüvvət, 2019-cu il üçün yəqin ki, artıq yeni planlarınız var. Bu 2019-cu ildə Dövlət İmtihan Mərkəzi hansı imtihanları keçirəcək? Ümumiyyətlə, tarixlər bəllidirmi? Aytən xanım doğru qeyd elədi. Yəni, bir imtihanlar bitir, bir müsabiqə bitir və bitən kimi biz artıq yenilərinin hazırlığına başlayırıq. Çoxları elə güman eləyir ki, imtihan bir gündən ibarətdir. Amma o imtihanın o təşkilatı məsələləri, elmi metodiki baxımdan, bax, bunun təminat il boyu iş gedir. Yəni, tədris ilə başlayandan, sentyabr ayından bizdə də bu işlərə start verilibdir. Və mərhələ-mərhələ planlı şəkildə, bax, bu imtihanların layihələndirilməsi həyata keçirilir və hər ilin əvvəllərində də biz hansı tarixlərdə hansı tədbirlər keçiriləcəkdir. Onları elan edirik ki, əvvəlcədən də abituriyentlər, şagirdlər bilsinlər ki, qabaqcadan işlərini planlaşdırsınlar ki, onlar nə zaman hansı işi həyata keçirməlidirlər. Müəyyən imtihanlar var ki, artıq onların qrafiki bəllidir. Magistraturaya qəbul imtihanı, rezidenturaya qəbul imtihanı. Burada bilirsiniz ki, imtihanlar iki mərhələdə həyata keçirilir. Magistraturaya qəbul imtihanının birinci mərhələsi fevral ayının 24-də keçiriləcəkdir. İmtihanın ikinci mərhələsi isə may ayının 26-sında olacaqdır. Rezidenturaya qəbul imtihanının birinci mərhələsi aprel ayının 7-sində keçirilməsi planlaşdırılıbdır. İmtihanın ikinci mərhələsi isə iyul ayının 14-də olacaqdır. Bundan əlavə, bizdə yaxın vaxtlarda, yəni fevral ayında sınaq imtihanları gözlənilir. Fevral ayının 3-də magistraturaya qəbul olmaq istəyənlər üçün bakalavrlar imtihanın birinci mərhələsi üzrə sınaq imtihanı onlar üçün keçiriləcəkdir. Eyni zamanda fevral ayının 10-da yeni qəbul qaydalarına uyğun artıq abituriyentlər üçün sınaq imtihanı keçiriləcəkdir. Onlar bu imtihanda iştirak edib, öz biliklərini, öz bacarıqlarını yoxlaya bilərlər. Eyni zamanda imtihanın modeli ilə də tanış olmaq imkanı əldə edə biləcəklər. Bundan əlavə, buraxılış imtihanlarının tarixləri tam dəqiq olmasa da, amma ay olaraq mən söyləyə bilərim, biz bunu elan eləmişik. 9-cu sinifin buraxılış imtihanları, biz dedik, iki mərhələdə keçirilir. Bunlar mart ayında,
birinci mərhələsi, iyun ayında isə həmin bu imtahanların ikinci mərhələsinin keçirilməsi nəzərdə tutulur. 11-ci sinifin buraxılış imtahanları aprel ayında keçiriləcəkdir. Qəbul imtahanları, bilirsiniz ki, bu artıq imtahanın ikinci mərhələsində biz buna deyə bilərik. İki şans verirdik, yenə də həmin o iki şansdan istifadə edə biləcəklər. Birinci şans hardasa may ayında onlar istifadə edəcəklər. İkinci dəfə isə iyunun sonu, iyul ayının əvvəllərində onlar qəbul imtahanı verəcəklər. Əvvəlki illərin məzunları maraqlandırır, onlar imtahanı nə vaxt verəcəklər. Əvvəlki illərin məzunları da ali təhsil müəssisəsinə qəbul olmaq istəyirlərsə, onlar buraxılış imtahanı qaydasında imtahan verirlər. 11-ci sinifdən, yəni 11-lik təhsil bazasından kim ali təhsil müəssisəsinə qəbul olmaq istəyirsə, aprel ayının sonlarında onlar əvvəlki illərin məzunları imtahan verəcəklər ki, sonra isə onlar qəbul imtahanını versinlər və bu iki imtahanın nəticəsində topladıqları ballara uyğun imtahanda, müsabiqədə iştirak eləsinlər. Bir nüansı da mən xatırladım ki, mütləq istər carilin məzun olsun, əvvəlkilərin məzun olsun, imtahanın hər iki mərhələsində iştirak eləməlidir. Yəni, buraxılış imtahanını verməlidir, sonra isə qəbul imtahanının ikinci mərhələsini verməlidir. Birincini verməyən ikinciyə buraxılmır və yaxud əgər birincini veribsə, ona müsabiqəyə buraxılmır, ikincini verməsə. Tutaq ki, mən birinci imtahandan toplamışam 200 bal, buraxılış imtahandan deyirəm ki, elə bu balla müsabiqədə iştirak eləmək istəyirəm, yox, buna icazə verilmir. Mütləq həm imtahanın birinci mərhələsini verməlidir, bu cari ilin məzunu üçün buraxılış imtahanıdır, əvvəlki ilin məzunu üçün isə buraxılış imtahanı qaydasında keçirən bir imtahandır, aprel ayında olacaq. Bu imtahanı verir, sonra qəbul imtahanı verir. Bu işində iştirak edir və müsabiqəyə qatılır. Bir nüans da var ki, tədris əgər Azərbaycan dilindən fərqlidirsə məktəbdə, həmin o məktəbin şagirdləri mütləq Azərbaycan dili, dövlət dili kimi o buraxılış imtahanı çərçivəsində əlavə olaraq onlar Azərbaycan dilindən imtahan verəcəklər. Bir məsələ də indi insanları maraqlandıran bir məsələ də bu sınaq imtahanlarına bağlıdır. Həm ali məktəblərə qəbul olmaq istəyənlər sınaq imtahanlarına iştirak edirlər və həm də indi dövlət qulluğuna qəbul olmaq istəyən şəxslər üçün sınaq imtahanına qeydiyyat gedir. Gəlin bu haqda danışaq. Bax, dövlət qulluğuna qəbul olmaq istəyənlər üçün bu sınaq imtahanları nə cür keçirilir, harada keçirilir, kimlər iştirak edə bilər bu imtahanlarda? Dövlət qulluğuna qəbul birisi ki, inzibati rəhbər və inzibati icraçı vəzifələr üzrə həyata keçirilir və biz hər ay, ayda iki dəfə demək olar ki, və yaxud elə olur ayda bir dəfə mütləq sınaq imtahanını həyata keçiririk. Yəni, sınaq imtahanı olur. Ümumiyyətlə, dövlət qulluğuna qəbul olmaq üçün inzibati rəhbər vəzifələr üçün ayda bir dəfə, növbəti ay isə inzibati icraçı vəzifələr üçün biz imtahanları, yəni real imtahanları keçiririk. Bununla bağlı, siz deyilirsiniz, doğrudan da bir sınaq imtahanı da ayda iki dəfə təşkil edirik ki və elektron qaydada bu sınaq imtahanlarını keçiririk. Onlar dövlət imtahan mərkəzinin binasına gəlirlər, həmin əvvəlcədən qeydiyyatdan keçirilir. İmtahana yazılırlar və kompüter arxasında bu sınaq imtahanında iştirak edirlər. Amma yəni bunu evdən oturub kimsə imtahan verə bilməz və internet sayt vasitəsilə yalnız ora gəlmək lazımdır, eləmi? Yox, yalnız bəli, yalnız gəlmək lazımdır dövlət imtahan mərkəzində. Orada xüsusi zal hazırlanıbdır imtahanların keçirilməsi üçün. Ümumiyyətlə, A növü inzibati rəhbər vəzifələri üçün imtahanların özünü də, yəni real imtahanı da biz kompüterlər vasitəsilə həyata keçirilik. Bunun üstünlüyü ondan ibarətdir ki, gəlir, öz sualları, test tapşırıqlarını cavablandırır və imtahan bitən kimi nəticəsini əldə edir. İmtahan bitən kimi onun nəticəsi haqqında arayış çap olunur və ona təqdim olunur və o bilir ki, hansı balı toplayıbdır. İnsanlar, mən üzr istəyirəm, sözünüzü kəsirik. Bu barədə daha ətraflı danışacaq, amma qısa bir fasiləmiz var. Fasilədən sonra biz söhbətimizi davam etdirəcəyik. Bir daha sabahınız xeyir. Bizə yenicə qoşulan bütün tamaşaçılarımızı salamlayırıq və qonağımızla Dövlət İmtahan Mərkəzinin mətbuat katibi Xanlar Xanlarzadə ilə söhbətimizi davam etdiririk. Bir daha sizi salamlayırıq. Xoş gəlmişsiniz. Xanlar bəy, bir az öncə də qeyd etdik, bu dövlət qulluğuna qəbul olmaq istəyənlərin sınaq imtahanı ilə bağlı. Bəs ümumiyyətlə, dövlət qulluğuna qəbul olmaq istəyənlər imtahanlarda necə iştirak edə bilərlər və burada hansı şərtlər nəzərdə tutulur? Dövlət İmtahan Mərkəzi tərəfindən ayda bir dəfə bu imtahanlar təşkil olunur. Bir dəfə inzibati rəhbər vəzifələri üçün, növbəti ay isə inzibati icraçı vəzifələri üçün. Yeri gəlmişkən elə yanvar ayının 27-sində inzibati rəhbər vəzifələrə
kim iddia edirsə onlar üçün imtihan keçiriləcəkdir və fevralın 17-sində isə inzibati icraçı vəzifələrdə işləmək istəyən namizədlərin imtihanı keçiriləcəkdir. Elektron qaydada biz bu imtihana qeydiyyat aparıq. Dövlət İmtihan Mərkəzinin rəsmi saytından, dim.gov.az saytından bu imtihanlarda qeydiyyatdan keçə bilərlər. Kimlər iştirak edə bilər? Ümumiyyətlə, dövlət qulluğuna qəbul olmaq üçün bu imtihanlarda, əgər sizin diplomunuz varsa, 4 illik ali təhsiliniz varsa, siz bu imtihanlara qatıla bilərsiniz. Yəni, imtihanda iştirak eləyib sertifikat ala bilərsiniz. Ancaq sertifikat aldıqdan sonra konkret olaraq hansı vəzifəyə iddia eləyirsinizsə, hər vəzifənin müxtəlif tələbləri ola bilər. İnzibati rəhbər vəzifələrdə, məsəl üçün, daha çox onlar müəyyən əmək stajı tələb edirlər. Digər tutaqşı vəzifələrdə onun ixtisasının uyğun gəlməsi. Yəni, hər vəzifənin konkret olaraq artıq şərtləri olur ki, siz o şərtləri yerinə yetirdiyiniz halda həmin o vəzifənin müsahibəsində iştirak edə bilərsiniz. Ancaq inzibati icraçı vəzifələr ki var, hansı ki 17 fevralda onun imtihanı keçiriləcəkdir. Burada məsləhətçi, aparıcı məsləhətçi, yəni aşağı təsnifata aid vəzifələrdə hər hansı staj tələb olunmur. Rahatlıqla ki, siz əgər bitirmişsinizsə, ali təhsil müəssisəsini, diplomunuz varsa, bu imtihanlara yazıla bilərsiniz. Sertifikatı əldə edirsiniz, həmin o sertifikatın 5 il qüvvəsi var, yəni 5 il müddətində siz o sertifikata uyğun biz hansı vakant vəzifələr elan etsək, dövlət orqanları tərəfindən vakansiyalar, vakant vəzifələr bizə təqdim olunur və biz o vakant vəzifələri elan edirik. Elə yeri gəlmişən ya ayın 4-də, yanvarın 4-də biz 400-ə yaxın vakant vəzifə elan eləmişik. Təhsil Nazirliyində var, Enerjetika Nazirliyində var, Ekologiya və Təbii Sərvətlər Nazirliyində var, yəni müxtəlif rayon məhkəmələrində var. Bizim saytı da mütləq izləmək lazımdır ki, o vakansiyalar haqqında məlumatlı olsunlar ki, hansı yerlər boşdur və hansı sertifikat tələb olunur. Sertifikatı əvvəlcə imtihan verib alır, sonra isə 5 il müddətində hansı vəzifəni istəyirsə, onun təhsilinə uyğun gəlirsə, o vəzifənin tələblərinə uyğun gəlirsə, 5 il müddətində o müsahibələrə məhdudiyyətsiz şəkildə müsahibələrə yazıla bilər və öz, deyək ki, əgər müsahibədən uğurla keçərsə, dövlət qulluğunda işləyə bilər. Bu sınaq imtihanları məsələsinə qayıdaq. Həm dövlət qulluğuna qəbul olmaq istəyənlər sınaq imtihanlarında iştirak edə bilərlər, düzdürmü? Bəli. Və həmçinin də ali məktəblərə qəbul olmaq istəyənlər, onlar üçün də sınaq imtihanları keçilir. Bax, bu sınaq imtihanlarının effektivliyi, bax, bu ölçülürmü, bununla bağlı analiz aparılırmı? Yəni, bu həqiqətən təsir göstərirmi, imtihan verənlərə kömək edirmi? Bir mənəli şəkildə bu öz müsbət təsirini göstərir. Təsəvvür eləyin ki, abituriyentdir, 11-ci sinifdə oxuyur və o bilir ki, qəbul imtihanında iştirak eləyəcək. Ancaq imtihanı necə verəcək, hansı formada keçiriləcək, ümumiyyətlə, bu işlərdən məlumatsızdır. Sınaq imtihanında iştirak eləyəndə bu həm imtihan təşkilatı baxımından o tanış olur. Tutaq ki, imtihan binası nədir, imtihana buraxılış vərəqəsi nədir, sual kitabçası nədir, cavab kartı nədir, bu proses necə həyata keçirilir, nəzarətçi kimdir, imtihan rəhbəri kimdir. Yəni, təşkilatı baxımından o prosesdən bir dəfə keçmiş olur və eyni zamanda öz biliyini də sınamış olur. Tutaq ki, gəlir, imtihanda iştirak eləyir, daha sonra nəticəsini bilir və artıq öz istiqamətini müəyyən eləmək üçün bilir ki, hansı fəndən daha yaxşı hazırlaşmaq lazımdır, harada boşluqlar var, hansı fəndi daha yaxşı bilir. Yəni, bu gələcəkdə özü üçün bir orientir, bir istiqamət müəyyən eləyir ki, o imtihanın nəticəsində və onun üzərində daha çox çalışacaq və psixoloji cəhətdən də artıq imtihana hazır olmuş olur. Artıq bilir ki, onu nə gözləyir. İstər-istəməz insan birinci dəfə nədəsə iştirak eləyəndə o müəyyən çətinlik olur. Amma sınaq imtihanında iştirak elədikcə həmin o çətinləri dəf etmiş olur ki, real imtihanda da artıq öz o biliyini, öz o bacarığını tam şəkildə nümayiş elətdirmiş olsun. Xanlar bəy, son olaraq bir şey barədə də fikrinizi öyrənmək istəyərdik. Bu, Dövlət İmtihan Mərkəzi yəqin ki, nəticələri analiz edir. Ümumiyyətlə, bu nəticələr barədə nə demək olar? Uşaqların təhsil səviyyəsində inkişaf varmı?
Dövlət İmtihan Mərkəzi tərəfindən 9-cu sinifin buraxılış imtihanları keçirilir, 11-ci sinifin buraxılış imtihanları keçirilir, ali təhsil məsələlərinə qəbul imtihanları, dövlət qulluğuna qəbul imtihanları. Bax, silsilə bu imtihanları keçirir və imtihan mərkəzində doğrudan da böyük bir o verilənlər bazası, big data deyilən o məlumatlar toplanılıbdır. Təbii ki, bunların hamısı təhlil olunur bir mənalı şəkildə. Siz əgər baxsanız, abituriyyət jurnalının 12 saylı buraxılışında biz il ərzində hansı imtihanlar keçirmişik və onların nəticələri necə olubdur, nəticələr nədən ibarət olubdur, biz bunu açıqlayırıq. Yəni, biz saytımızda yerləşdiririk, hal-hazırda siz bizim saytımızda o statistik təhlil bölməsinə daxil olsanız, illər üzrə bütün imtihanların nəticələrini siz görə bilərsiniz. Və elə yeri gəlmişən deyim ki, 2018-ci ildə keçirilmiş bütün o imtihanların da hal-hazırda nəticələrinin emalı üzərində iş gedir və o yenə də jurnal şəklində nəşr olunacaqdır. Və bu bizə nə verir? İstər-istəməz bu nəticələr təhlil olunur. Bax, biz dedik ki, model təqdim eləmişdi istimaiyyətə ki, hansı formada keçiriləcəkdi. Bu modelin elmi bir əsası var. Yəni, kimsə deyə bilməz ki, burada 3 test tapşırıq olsun, burada 5 test tapşırıq olsun. Bax, bütün bunların hamısı bizim o keçirdiyimiz imtihanlar, monitoring imtihanlarıdır. Bax, bu imtihanların təhlili, uşaqların nəticələri, analizinin nəticəsində biz artıq bir model təqdim edirik ki, bu formada olmalıdır və onun da əsasını dediyim kimi bu keçirdiyimiz imtihanların, keçirdiyimiz bu tədbirlərin elmi statistik təhlili dayanır. Çox sağ olun, Xanlar bəy. Uğur arzuluyuruq sizə. Çox faydalı, lazımlı iştirak edənlərə. Əlbəttə. Və ümumiyyətlə, ölkəmizdə təhsilin səviyyəsinin yüksək olmasını arzuluyuruq. Sağ olun ki, dəvətimizi qəbul etdiniz, studiyamızı gəldiniz. Təşəkkür edirik. Bax belə, ATV səhər ayrılan vaxt burada yekunlaşdı, amma gün hələ indi başlayır ki, özəlliklərdə dolu bir gün keçirməyinizi arzu edirik. Üzünüzdən gülüş, qəlbinizdən sevgi əksik olmasın, əziz tamaşaçılarımız sabah eyni vaxtda görüşərik.